Dəyərli dostlar, xoş gördük sizləri. Hər vaxtınız xeyirli olsun. Xırdalan şəhərində tam mülkiyyət, ipotekaya yararlı belə bir həyət evimiz satışa çıxarılıb. Üstü də navesdir, bax belə bir navesdir. Demək olar ki, iki maşınlıq həyət evidir. Darvazasını gördünüz. Burada da əlavə oturmağa yeri də var. Bütün əşyalarla bir yerdə üç otaqlı, tam mülkiyyət, kupçalı həyət evimiz satışa çıxarılıb. Yerləşmə yeri də əla bir yerdədir. Yerləşmə yeri hardadır? Deyək, belə deyək də. Yerləşmə yeri Xırdalan şəhərində 2 və 9 saylı məktəbin tam yaxınlığında Humanitar İqtisadi Kollecdən aşağı küçədədir. Bura giriş holudur. 3 otaqlıdır. Buradan keçək əvvəl mətbəx hissəsini çəkək. Əşyalı nə görürsünüzsə evdə qalacaq. Mətbəxdə də rahatlıqla oturmaq olur. 2 sota yaxın olan bir ərazidə tikilib. Tam mülkiyyətdir. İpotekaya yararlı. Bura sanitar qovşağıdır. Buradan böyüklər üçün yataq otağını görürsünüz. Yəni əşyalarına heç birinə əl vurulmayacaq. Şifoneri, yataq dəsti, pəncərələrin qarşısı da burada açıqdır. Yola baxır. Yəni heç bir maneə yoxdur. Təmiri də əladır. Yəni normaldır. Təmirində söz ola bilməz. Ola bilər cüzi bir balaca əl gəzdirmək olsun. Burada onun uşaqlar üçün yataq otağıdır. Yəni burada da böyük dəst. Böyüklər üçün taxtdır, şifonerdir, yəni qoyulub. Keçək zalı sizə təqdim edeyim. Evin kamera sisteminə təchiz olunub. İsitmə sistemi kombidir. Buradan keçək, bax, zal hissəsidir. Burada da əşyalı. Nə görürsünüzsə əşyalar hamısı qalacaq. Qiymət 95 min manatla ilk olaraq satışa çıxarılıb. Real alıcı olursa qiymətdə endirim olunacaq. Kanalımıza abunə olun, videonu bəyənin. Bu ev barədə kimin nə sualı varsa bizlə əlaqə saxlasın, bizə zəng edin. Məndən bu qədər hələlik. Çox sağ olun, minnətdarım izlədiyiniz üçün.